Müayinəyə müraciət edən, yoxsa müalicədən sonra? Müayinədən sonra. Daha çox bu dəqiqə insanlar arasında yayılmış problem ən çox təzyiq problemidir. Bu adətən bizim gün ərzində istifadə etdiyimiz, həyat tərzimizdə istifadə etdiyimiz qidalarımızın təmiz olmaması, düzgün, yəni qidalanmamaq, düzgün suyumuz, hava, düzgün təmiz, düzgün tənəffüsümüzün də, yəni havamızın düzgün olmaması ilə əlaqədardır. Buna görə də daha çox təzyiq problemi ilə əlaqədar bizə müraciətlər olunur. Bundan əlavə olaraq damar tıxaclaşması, ürəkdə ürək problemləri, bunlar da birbaşa hamısı damarın yenə çirklənməsi ilə əlaqədardır, orqanizmin çirklənməsi ilə əlaqədardır. Belə də ümumi götürəndə problemlərin 99% yəni əhalinin müraciətinin səbəbi yenə havanın, suyun, ətraf mühitin çirklənməsi ilə əlaqədar yaranmış problemlərlə əlaqədardır. İnsanlar müraciət edirlər. Və müəyyən yaşdan sonra bir neçə faiz əhali isə müəyyən yaşdan sonra orqanizmin tükənməsi ilə bağlı olan problemlərlə müraciət edirlər. Hansı ki, kalsium tükənməsi gedir orqanizmdə, müəyyən tükənmələr gedir ki, o prosesdə insanın mütləq orqanizmi doydurmaq lazımdır. Bu da yenə də lazım olan qidalardan, lazım olan maddələr ala bilmədiyindən insanların orqanizmində tükənmə gedir və müəyyən xəstəliklər yaranır. Bunun üçün də yenə müraciətlər olunur bizə. Əsas müayinədən sonra aldığımız diaqnozların nəticəsi ümumi götürəndə budur bizdə. İnsanlar daha çox dərmanların keyfiyyətindən narazıdır. Yəni belə bir xəstələrimiz olur mu ki, müalicədən sonra yeni xəstəliyə tutulsun? Bəli, belə deyək. İnsanlar var ki, daha çox müraciət eləyirlər bizə. Öncə başqa yerlərdə müayinələrdə olmuş insanlar və müalicə götürmüş insanlar müraciət eləyirlər ki, müalicə müddətində yaxşı oluram. Müalicədən saxlayandan sonra problemi təzədən qayıdır. Bax, əsas problem də bizdə budur. Yəni müalicə müddətində yaxşıdır. Deməli ki, aptekdən aldığı dərman, yəni kifayət qədər orqanizmi müalicə eləmir. Sadəcə olaraq müvəqqəti dondurur orqanizmdə olan problemi. Müvəqqəti keydir belə deyək orqanizmi. Problem saxlandıqdan sonra təzə yenə problem qayıdır. Və yaxud da əksinə, orqanizmdə hansı ki dərmanların içərisində xaricdən gətirilərkən dərmanlarımız, bilirik ki, dərmanların böyük bir hissəsi xaricdən gətirilir bizə. Gətirilərkən Azərbaycanda, yəni ki, sahibkarlar, yəni biznesmenlər çox təəssüflər olsun ki, xalqın gələcəyini, bugününü, gələcəyini fikirləşməyin. Yalnız pul güdən bəzi dırnaq arası sahibkarlarımız gedib xaricdən, ən çox da Almaniyadan belə müraciətlərlə, yəni orada yaşayan, yəni ki, bu işlə məşğul olan insanlar belə müraciət edirlər. Sizin yəni ki, burada olan sahibkarlarınız bura gəlir, sizin gələcəyinizi düşünmədən müraciət edirlər bizə ki, bir neçə dərmanın içərisindən bir neçə tərkibi çıxaran və nisbətən bizə ucuz qiymətə verin həmin dərmanı. Bizim üçün fərqi yoxdur, o necə təsir göstərəcək. Bu dərmanların da içərisində əks təsir yaratmamaq üçün orqanizmdə, yəni təsir yaratmamaq üçün müəyyən maddələr əlavə olunur, müəyyən tərkiblər əlavə olunur ki, o tərkibin qiyməti bahadır. O tərkibi içərisindən çıxarırlar və eləcə də ucuz qiymətə gətirib burada satırlar. Fərqi yoxdur, eyni adla dərmandır. Xalq bilmir, alır dərmanı istifadə edir. Ona görə də uca insan istifadə edir, əks təsir yaranır orqanizmdə. Və sizin dediyiniz fakta toxunmaq istəyirəm. Siz bayaq qeyd elədiniz ki, orqanizmdə ikinci dəfə uca bu dəfə ürək üçün müraciət edən, digər vaxt qaraciyər üçün müraciət edir. Bu həkim üçün bir mənalı olaraq daha çox biznesdir. Həkimlər üçün də uca bu biznesə çevrilir. Beləcə ki, orqanizmdə əks təsir yaranır. Bu dəfə ürək üçün müalicə alan həmin dərmanın tərkibində lazım olan maddə olmadığı üçün onun orqanizmində əks təsir yaradır və növbəti dəfə qaraciyər üçün müraciət edir. Bu həkimlərimiz üçün də bir biznesdir. Təbii ki, sahibkarlarımız üçün dərmanını satmaq üçün çox gözəl biznesdir. Demək, bitkilərdən var birbaşa istifadə etmək imkanı, bir də kimyəvi tərkibli dərman. Yəni, hansının təsiri daha güclüdür və istifadə etmək? Təbii ki, təbii tərkibli məhsullara üstünlük vermək lazımdır. Onlara dərman yox, bioloji aktiv əlavələr deyək. Biz canlı orqanizmik. Canlını canlı sağalda bilər. Canlı kimyəvi təsir edib sağalda bilməz. Canlıya canlı təsir edib onu müalicə edə bilər. Canlı orqanizmi canlı sağalda bilər. Belə bir deyim istifadə olunur bizim şərq təbabətində. Ona görə də daha çox təbii tərkibli məhsullara insanlar müraciət eləsələr, yəni xalq müraciət eləsə, yəni aptekdən insan orqanizmi belə deyək, o həddə gətirməməlidir ki, məcbur qalsın ki, aptekdəki o dərman adı altında, yəni ki, çox xeyrindən çox daha çox əks təsiri olan dərmanlardan istifadə eləsin. Yəni heç kəsə bunu arzulamıram da, məsləhət də görmürəm. Daha çox ev şəraitində təbii nəsə bir şeylərdən istifadə eləmək, valla o aptek dərmanlarından istifadə eləməkdən daha üstün bir səviyyədədir hal-hazırdakı bizim tipimizin, yəni aptekdəki olan dərmanların vəziyyətinə nəzər salsaq.
Fəsli dəyişikliyi zamanı insanlarda müəyyən xəstəliklər baş qaldırır. Bu, necə deyək, onun qarşısını almaq üçün, yəni ola bilər mi, dərmanlardan istifadə etmədən də bu xəstəliklərdən azad olmaq yolları var mı? Bəli, daha çox qidalara fikir vermək lazımdır və var, məsəl üçün, insanlar var ki, ev şəraitində müəyyən tərəvəzlər var, meyvələr var ki, istifadə olunur. Daha çox sarımsaq istifadə olunur insanlar arasında qrip yayılmaq üçün. Elə insanlar var ki, bunu gündəlik həyatında istifadə edə bilmir. Apotekdə sarımsaq kapsulları var. Yəni, onlar yenə nə qədər də olsa, biraz kimyəvilikdən uzaqdır. Bu, adi sarımsaq kapsulları. Ondan istifadə edə bilərlər. Ev şəraitində türkiyə çara belə bir şeylərdən istifadə edir. Və xüsusi yerlər var ki, yəni apotekdə satılmır. Bunlar xüsusi şirkətlərdir, beynəlxalq şirkətlər və kifayət qədər təbii tərkibli məhsulları var. Bioloji aktiv əlavələrdir bunlar. Müraciət edə bilərlər həmin şirkətlərə, onların təbii məhsullarından istifadə edə bilərlər.